Herkese salam. Kanalıma xoş gəldiniz. Bu videoda mən lülə kababı hazırlayacağım. İstifadə edəcəyim ərzaqlar: 800 qram mal qiyməsi, 200-250 qram quzu quyruğu, 2 ədəd soğan və zövqə görə duz, istiyot. Əvvəlcə soğanı xırda-xırda doğrayıram. Ardınca quzu quyruğunu doğrayıram. Qiymənin üzərinə quzu quyruğunu, soğanı, zövqə görə duz və istiyot əlavə edib yaxşıca qarışdırıram. Şiş üçün hissələrə bölürəm. Lülənin şişdən düşməməsi üçün öncədən hazırladığım duzlu sudan istifadə edirəm. Hazırladığım şişləri manqala düzürəm. Bişdikdən sonra lülələri şişdən çıxarıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.